Salam dostlar, Beyond the Screen kanalına hoş geldiniz. Bugün həqiqi farkındalıqla həyatınızı necə dəyişdirərsiniz mövzusunda dərin bir söhbət edəcəyik. Ekranlar bizi o qədər məşğul edir ki, həqiqi həyatı, indiki anı unuduruq. Amma şuurumuzu oyatsaq, hər şey dəyişir. Farkındalıq nədir? Sadəcə indiki anda olmaq, mühakimə etmədən müşahidə etməkdir. İlk addım ekran detoksunun başlanğıcı. Gündə ən azı 30 dəqiqə telefonsuz vaxt ayırın. Telefonu başqa otağa qoyun, təbiətə baxın, nəfəs alın. Sadəcə oturun və heç nə etməyin. İkinci addım, 5 hisslə farkındalıq məşqi. İndi birlikdə edək. Ətrafınızda 5 şeyi görün, 4 fərqli səsi eşidin, 3 toxunuşu hiss edin, 2 qoxunu alın, 1 dadı hiss edin. Bu sadə məşq sizi dərhal indiki ana qaytarır. Üçüncü addım, daxili səsi dinləmək. Hər axşam 5 dəqiqədən 10 dəqiqəyə qədər sakit oturun. Gözlərinizi yumun, düşüncələrinizi sadəcə izləyin. Onları idarə etməyin, sadəcə müşahidə edin. Bu, daxili sülhü yaradır. Dördüncü addım, hərəkətdə farkındalıq. Yürüyərkən ayaqlarınızın yerə toxunuşunu hiss edin, nəfəsinizi izləyin. Ətrafınızdakı rəngləri, səsləri fərq edin. Beləcə həyat daha zəngin və canlı olur. Beşinci addım, uzunmüddətli fayda. Daimi farkındalıq stresi azaldır, münasibətləri yaxşılaşdırır. Həqiqi məqsədlərinizi kəşf etməyə kömək edir və sizə daha dərin bir həyat sevinci bəxş edir. Bu məşqləri bugündən başlayın. 21 gün sonra həyatınız tanınmaz hala gələcək. İndi sizdən soruşuram. Bu videodan sonra hansı məşqi ilk olaraq sınayacaqsınız? Şərhlərdə yazın, birlikdə inkişaf edək. Videonu bəyəndinizsə like atmayı unutmayın. Kanala abunə olun ki, daha çox şüur və farkındalıq məzmunu gəlsin. Həqiqi həyata qaydaq. Ekranın ötəsindəki gözəlliyi kəşf edək. Diqqətiniz üçün təşəkkürlər. Növbəti videoda görüşənədək özünüzə yaxşı baxın.